Günümüzde dünyada nüve silahlarından istifade etmek qadağan edilmiştir. Bu qadağa heç də boşu boşuna değil. Çünkü dünyada nüve müharibəsi başlasa, planetimizdeki vəziyyət heç də yaxşı olmayacaq. Ümumilikdə iqtisadiyyata, yer kürəsinə dəyən ziyanı təsəvvür belə etmək çətindir. Bəs bu dərəcədə güclü olan bombanın sadəcə bir dənəsi dünyanın ən dərin yeri olan Mariana çökəkliyinə atılsa, dünyamızdakı vəziyyət necə dəyişər? Bugünkü videomuzda bu suala cavab tapmağa çalışacağıq. Gəlin ilk öncə Mariana çökəkliyi haqqında qısa məlumata nəzər salaq. Böyük mavi çuxur Mərkəzi Amerika ölkələrindən Belizenin sahil ərazisində yerləşən böyük sualtı dəlikdir. Bu çuxur Belizdən 70 km uzaqlıqda Lighthouse sualtı qayalarının mərkəzində yerləşir. Alimlər Mariana çuxurun buz dövründə təxminən 15.000 il əvvəl dəniz səviyyəsinin aşağı olduğu dövrdə bir mağara olaraq yarandığını, yavaş-yavaş dəniz səviyyəsinin yüksəlməsi ilə sular altında qaldığını və təzyiqə tab gətirməyən mağara tavanının çökməsi ilə meydana gəldiyini deyirlər. Bu çuxurun dərinliyi 11.000 metrdir. Mariana çuxuru o qədər dərindir ki, hazırda dünyanın ən hündür dağı olan Everest dağını bura rahatlıqla yerləşdirmək olar. Yaxşı, bəs belə bir dərin yerə atom bombası atılsa nə olar? Bunun üçün ilk öncə Mariana çuxurun dibinə atom bombanı göndərmək yolunu tapmaq lazımdır. Çünki Mariana çuxurunda olan suyun sıxlığı və təzyiqi normadan çox yüksəkdir. Yəni ki, çuxurdakı təzyiq normal atmosfer təzyiqindən 11.000 qat daha çoxdur. Bu da onu göstərir ki, normal şərtlər altında atom bombası çuxurun dibinə çatmadan təzyiqin təsiri ilə düz şəklini alacaq və təsirsiz hala gələcəkdir. Buna görə də atom bombasını Mariana çuxuruna təzyiqə davamlı uzaqdan idarə olunan Batiscaf adlı sualtı gəmisi ilə indirilməlidir. Atom bombasının çuxura indirmək yolunu tapdıqdan sonra bombanın hansı dərinliklərdə hansı fəsadlar yaradacağına nəzər salaq. İlk olaraq bombanın 5000 metr dərinlikdə partladığını nəzərə alsaq, bunun nəticəsində Sakit Okeanda hündürlüyü 120 metr olan tsunamilər yaranacaqdır. Bu da bütün Yaponiya və Asiyanın cənub-şərqinin sular altında qalmasına səbəb olacaqdır. Bununla bərabər qasırğa ABŞ və Çinə də təsir edəcək. Bu ölkələrin də bəzi bölgələrinin sular altında qalmasına səbəb olacaq. San Francisco və Los Angeles şəhərləri hündürlüyü 80 metrə çatan dalğalar nəticəsində yuyulacaq. Bu fəlakətlərlə bərabər Sakit Okeanda radiasiya bir neçə gün ərzində yüksək həddə çatacaq. Yaxşı, bəs atom bombası Mariana çuxurunun daha dərinliyində, yəni ki 11.000 metr dərinlikdə partlasa, onda nə olacaq? Bu vəziyyətdə tsunami və dalğalarla işimiz qurtarmır. Mariana çuxuru iki piltə arasında yerləşdiyi üçün, əgər bomba dibə yaxın yerdə partlasa, dibdə yaranan səs və enerji sıxlığı böyük bir tsunamilərin yaranmasına və dünyada 12 bal gücündə zəlzələlər baş verməsinə səbəb olacaq. Bu təbii fəlakətlər nəticəsində Sakit Okeanının sahilində yerləşən ölkələrin suyun altında qalacağını əminliklə demək olar. Bütün dünyada 12 bal gücündə zəlzələlərin baş verməsinə görə bir çox vulkan püskürmələri baş verəcək. Aktivləşən vulkan fəaliyyətləri bir ay kimi bir müddət davam edəcək. Ətrafa yayılan maddələr bütün insanlara və hava nəqliyyatına təsir edəcək. Təyyarələrə nəinki təsir etmək, onların qəzaya uğramasına səbəb olacaq. Bu fəlakətlərin yaratdığı fəsadlar dünyada radiasiya miqdarını çoxaldacaq. Artıq nəfəs almaq çox çətin olacaq. Dünyada ən az 2 il yüksək dərəcədə istilər olacaq. İnsanlar da daxil olmaqla bir çox canlılar yox olacaq. Hətta bəzi canlıların nəsli kəsiləcək. Bu fəlakətlərdən sonra dünyadakı həyatı təsəvvür etmək biraz çətindir. Həmçinin bu partlayış nəticəsində dünyada bir neçə qitələr yaranacaq. Dünyada baş verən bu hadisələrdən sonra planetimiz öz orbitini dəyişərək enerji mənbəyimiz olan Günəşə yaxınlaşacaq. Bu da yer üzündəki temperaturun hədsiz artmasına gətirib çıxaracaqdır. Və dünyamızın Veneradan heç bir fərqi qalmayacaq. Çünki bu istiləşmə səbəbilə dünyada su mənbələrinin yox olacağını digər videomuzda izləmişdik.
Ya da ki tam əksinə planetimiz kosmos boşluğuna tərəf istiqamətini dəyişəcək və bunun nəticəsində planetimiz istiləşmə yox, donma problemi ilə üz-üzə qalacaq. Hər iki ehtimalın ortaq cəhəti dünyamızdakı həyatın və planetimizin yox olacağıdır. Ancaq narahat olmağa dəyməz. Bu videoda danışdığımız hadisələrin baş vermə ehtimalı azdır. Çünki insanlar nüvə silahları nəticəsində baş verəcək fəlakətlərdən xəbərdardırlar. Buna görə də atmosferdə və su səthində hər hansı bir nüvə sınağı qadağan edilmişdir. Əlbəttə ki, bu qadağanın Şimali Koreyaya aid olmadığı hamımıza məlumdur. Ümid edirəm ki, Kim Chen-in bu təcrübələri aparmaq ağlına gəlməz. Bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək.